Honkonqda həkimlər ilk dəfə insana herpes B virusuna yoluxma halını qeydə alıblar. Bu barədə Honkonq Səhiyyə Departamenti yanında Sağlamlığın Mühafizəsi Mərkəzi məlumat yayıb. Qeyd edilir ki, 37 yaşlı kişi martın 21-də səhhətinin pisləşməsi və hərarətinin yüksəlməsi şikayətləri ilə xəstəxanaya daxil olub. Aparılan analizlərin nəticəsində məlum olub ki, xəstə herpes B virusuna yoluxub. Ailəsi bildirib ki, həmin şəxs fevralın sonunda Honkonqdakı parkı ziyarət edərkən vəhşi meymunlarla təmasda olub. Yaxınlarının sözlərinə görə heyvanlar onlara xəsarət yetirib. Kişi hazırda reanimasiya şöbəsindədir. Onun vəziyyəti ağır qiymətləndirilir.